Baltaryan maşın xarab olub. Narahat olmayın. Bizə zəng edin. Nasazlığı tez bir zamanda aradan qaldıraq. Sizlər salamlayıram, dəyərli izləyicilər. Növbəti videoda hər birinizi xoş gördük. Bugünkü videomuz gündəmdə geniş yayılmış ikinci əl paltaryuyanların satışı ilə bağlı olacaq. Öncədən bildirmək istəyirəm, kanalımıza abunə olmağı, videonu bəyənməyi və şərhləri yazmağı unutmayın. Həqiqətən də ikinci əl bazarında geniş yayılmış paltaryuyanlara bugünkü gündə olduqca tələbat genişdir və gördüyünüz bu paltaryuyanlar isə sırf olaraq satış üçün hazırlanıb və mən bugünkü gündə bu paltaryuyanlar barədə sizləri məlumatlandıracağım, məlumatınız olacaq. İlk öncə başlayırıq Samsung markalı paltaryuyan maşından. Çəki tutumu 5.200 qram nəzərdə tutulub. Proqramda 8 proqram mövcuddur. Birinci proqram xlopok rejimi, ikinci svetnay, üçüncü sintetika, dördüncü ruçnay stirka, beşinci şest, altıncı proqram bıstra stirka, yedinci palaskaniya yatışım və səkizinci proqram isə otışım. Maksimal temperatur bu paltaryanda 95 dərəcədir. İstəkdən asılı olaraq dəyişə bilərik. 30 dərəcə temperatur, 40 dərəcə temperatur, 60 dərəcə və maksimal qeyd elədiyimiz kimi 95 dərəcə temperatur. Gəlirik sıxma dövrəsinə. 1000 dövrə, bezel jim, 400 abarot, 800 abarot və qeyd elədiyim kimi 1000 abarot. Paltaryuyan maşınımız ekranlıdır. Məhz sağ hissədə yuxarıda yuma vaxtını qeyd edir, yuma vaxtını göstərir. Paltaryuyanın ümumi görünüşü olduqca ürək açandır, səliqəlidir. Növbəti paltaryuyanımız isə Indesit markalı paltaryuyan maşındır. Çəki tutumu isə 5 kg maksimal tutum nəzərdə tutulub. Paltaryuyan maşınımız A sinifinə aiddir. Əsasən A sinifinə olan paltaryuyanlar işlədiyi zaman suya və ışığa qənaət edir. Olduqca geniş monitora malikdir. Ümumilikdə paltaryuyanın görünüşü olduqca ürək açandı və paltaryuyanımız 16 proqramla təchiz olunub. Həmin proqramların adını sadalamasam da yaxından tam olaraq çəkiliş olunur. Növbəti paltaryuyan maşınımız isə Samsung markalı EcoBubble paltaryuyan maşındır. Çəki tutumu 7 kg nəzərdə tutulub. Paltaryuyan maşınımızı qoşuruq. EcoBubble haqqında mən sizə məlumat vermək istəyərdim. EcoBubble əsasən köpüklə yuma sayılır. Paltaryuyan su səviyyəsi tamamlandıqda daxildə olan su paltaryuyanın içərisində dövr eləyir və bu qayda ilə köpüklənmə əmələ gətirir. Proqram sayına gəldikdə isə 8 proqramla nizamlanıb. Maksimal temperatur 95 dərəcədir. Maksimal dövrə isə 1200 dövrədir. Məsələn, bu paltaryuyanda bıstıra 15, yəni yuma vaxtı 15 dəqiqəlik olan proqram var. Gəlin, sevirək biricə. Bəli, 15 dəqiqəlik bıstıra proqramı. Gördüyünüz kimi, burada suyun temperaturu 30 dərəcə selsi olur, sıxma dövrəsi isə 800. Növbəti paltaryuyan maşınımız isə Samsung Diamond 6 kg'lıq. Bu paltaryuyan maşında rənginə görə əsasən seçilir. Metal rəngi sayılır. Gəlin paltaryuyan maşınımızı qoşaq.
Batarya maşınımız 10 proqram sayına mövcuddur. Temperatur maksimal 95 dərəcədir. Maksimal dövrə isə 1000 dövrədir. Xarici görünüşü isə olduqca ürək açandır. Növbəti paltaryan maşınımız isə Regal markalı paltaryan maşındır. Müxtəlif proqramlar qeyd olunub bu paltaryan maşında. Gəlin birgə izləyək. Adlarını sadalamasam da belə proqramların yaxın hissədən görüntüsü açıq-aşkar oxunur. Bu paltaryan maşınımızda maksimal temperatur 95 dərəcədir. Sıxma dövrəsi isə 1000 dövrə qeyd olunur. İkinci əl paltaryanla maraqlanan şəxslər, almaq istəyən şəxslər aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Qeyd etmək istəyirəm ki, bizdən alınan paltaryan maşınlara çatdırma və quraşdırma hədiyyə olunur. Bugünlük bu qədər dəyərli izləyicilər. Öncədən bildirmək istəyirəm ki, videomuzu bəyənməyi, şərhləri yazmağı unutmayın. Kanalımıza abunə olmağı gözləyirəm inşallah. Növbəti videoda görüşənə qədər. Paltaryan maşın xarab olub? Narahat olmayın. Bizə zəng edin. Nasazlığı tez bir zamanda aradan qaldıraq.